Assalomu alaykum. Men Abdug'ani Sabit, Sharqiy Turkistonning Oqsu viloyati, Koni shahar, bugungi Unsu nayis tug'ilgan. Mening Sharqiy Turkistonda 3 acham va 2 akam bor. Men chatalga chiqqan dastlabki vaqtlarda oilamdan ozdu aloqam bo'lgan bo'lsa-mu, Xitoy hukumatiga ular qarshi tahdid va zulm bo'lganligi sababidan mening ularga telefon aloqam bo'lmagan edi. Kim do'stlarimni men uchur yetkizishcha, Xitoy hukumatidagi akamni İnimni qolqaganlıq və acamni iğir təhs astaq ağallıq xəbərini anladım. Mənim Şərqi Türkistanda üzəmnin akama acirimlik yüzdəki tüqqalarım var. Bulanın beşiqə qandaq günlər gəldi bilməyimə. Bulub mu? Ahir yıllarda beşiqə qandaq gün gəldi bulmaq qəti bilməyimə. Xulasda peysam, mənim Şərqi Türkistanda üzəmnin uruq tüqqalarım ilə 10 yıldım bəyən heç qandaq telefon, internet, alaqam yox və avazını anlap baxmadım. Aziz qeyrandaşlar, Xitay hükümeti Şərqi Türkistan təcavüz kirgəndən tatıb hazır qədər sistemli qalətdə Şərqi Türkistanın ilgisi boğan xalqlarını pəydin-pəy qırıb öltürüş pəla siyasını yapmaqda. Bulub mu, ahirqi yıllar ki əgər vaxtımızda Xitay hükümeti bizim milyonlərcə qeyrandaşlarımızı turumu qalib, nurğun balalarını atanısız qaldırıb, ballarımızı xitaylaşdırış, mankırlaşdırış və çanlaşdırışını ibarət muşu siyasətini ipamaqda. Vətəndə milli doğan xalqlarımız özününki avazını anıltanmaqlıq və Xitayının zulüm, Xitayınınki şu lagılarda iğir azabını çəkirik, əzli qarındaşlar. Çət əllədə bulub mu okuqan qarındaşlarımızınki, Xitaylarınki Şərqi Türkistanda ilib bərəvatqan insana qarşı cinayətini dünya cəmatik anıltış, paş qılış və özümüzdən avazını çıxıranmayatqan xalqımızdaki avazı buluş sizin və mənim insani və vicdani məcburiyyətim qardaşım. Rəhmət. Assalamu alaykum.